110 illik Azərbaycan futbolunun 55 yaşlı Nazim Süleymanovu. 55-110-un yarısı olsa da Nazim Süleymanov bütöv Azərbaycan futbolu deməkdir. Hər halda özündən əvvəlki və sonrakı dövrdə daxil olmaqla oyunu nəticələri ilə adını bu 110 illik tarixə yazdırıb. Bir əsrdən çox olan bu tarixdə bizim Süleymanov kimi neçə oyunçumuz olub ki? 5-6 nəfər ola ya olmaya? Bizim indi 20-21 yaşlı futbolçularımız heç Həvəskarlar Liqasında düzəməlli oynamır. Süleymanov isə 19 yaşında Neftçinin heyətində Moskvada Lujnikidə 70 min azarkeş önündə Spartakla debüt maçına çıxıb. Keçmiş SSR çempionatında Dinamo Kiyev, Şaxtyor, Dinamo Moskva, Ararat, Dinamo Tbilisi, Jalgiris, Dnepr kimi komandalarla oyunlarda Neftçi azarkeşlərinin gol sevinci olub. Rusiya çempionluğunu qazanan yeganə azərbaycanlıdır. Özü də Oleq Romantsevin Spartakının hegemonluq etdiyi 90-cı illərdə. Vladikavkaz Alanyasında 142 oyunda vurduğu 60 gol Nazim Süleymanovu uzun illər Rusiya çempionatında ən çox gol vuran əcnəbi futbolçular siyasında birinci sırada saxlayıb və yalnız Wagner Lav, Seydu Dumbia, Halk kimi dünya ulduzlarının Rusiya çempionatına gəlişindən sonra bu nominasiyadakı liderliyini itirib. Amma yenə də ən yaxşı legionerlər sırasında ilk onluqda qalmaqdadır. Elə bir Azərbaycanlı futbolçu olmayıb ki, xaricdə çıxış edib həm çempion olsun, həm də Çempionlar Liqası kimi mötəbər turnirdə Enfield Road-da Liverpool, Westfalen stadionda Borussia Dortmund kimi nəhərlərə qarşı oynasın. Yeri gəlmişkən, Çempionlar Liqası turnirində gol vuran ilk Azərbaycanlı futbolçu da məhz Nazim Süleymanovdur. 21 avqust 1996-cı ildə Alanyanın heyətində oynayarkən Glasgow Rangers'in qapısına penaltidən vurub o qolu. Bundan 10 gün sonra Süleymanov Azərbaycan millisinin heyətində İsveç ilə tarixi oyunun iştirakçılarına olur. Məhz onun başladığı hücumu Vidadi Rzayev qolla tamamlayır və milli komandamız tarixində ilk rəsmi qələbəsini qazanır. Milli komandadan söz düşmüşkən, Azərbaycan yığmasının ilk kapitanı və ilk qolunu vuran futbolçu da məhz Süleymanovdur. 1992-ci ilin sentyabrında Gürcistanla keçirilən ilk maçda komandamız 3-6 hesablı uduzdu. Süleymanov isə millimizin ilk qolunun müəllifi kimi adını tarixə yazdı. Təəssüf ki, Alanyadakı parlaq oyununu obyektiv və subyektiv səbəblərdən milli komandada göstərə bilmədi. 24 oyuna cəmi 5 gol. Onlardan biri də əfsanəvi Georgi Hacının Rumıniyasına vuruldu. Məşqçi kimi yolu Jemçujna Soçi, Xəzər Lənkəran, Azal, Neftçi, Sumqayt və U19 milli komandasından keçib. Oyunçu kimi öz möhürünü futbol tariximizə vursa da, məşqçi kimi hələ sözünü deməyib. Tezliklə, məşqçi işləyəcəyi də inandırıcı görmür. Çünki futbol tariximizin bu parlaq ismi AFFA-nın baş katibi İlham Məmmədovun qəzəbinə tuş gəlib, qara siyasına düşüb. 1990-cı ildə Ruslan Abdullayevlə Çingiz İsmailova, 1997-də Valeri Qazayevə, 2014-də Sadıq Sadıqova göstərdiyi qüruru bugün Elxan Məmmədova göstərir. Ona görə 2015-ci ildə onun 50 illik yubileyini fəxri vətəndaşı olduğu Şimali Osetiya rəhbərliyi keçirdi, bizim AFFA rəhbərliyi isə qeyd etmədi. Bu ilki yubiley də federasiya rəhbərliyinin vecinə deyil. Olsun, amma tarixdə onsuz da Nazim Süleymanovla qalacaq. Elxan Məmmədov və onun komandasındakı bir çoxları isə tarixin tozlu səhifələrində itibat olacaq. Əvvəlki AFFA rəhbərliyinin komandasında olanların bir çoxu kimi. İlkin Fikrətoğlu, xüsusi olaraq Sport Info az saytı üçün.